Salam əziz dostlar. Bu günlər mən sizə Xırdalan şəhərində Bakı-Sumqayıt yolunun düz üstündə iki otaqlı həyət evi çıxıb satışa. Hazırda mən evimizin qonaq otağındayım. Görürsüz təmirini. Təmiri göz qabağındadır. Buradan evimizin çəkirəm yataq otağını. Hazırda evimizdə yaşayış var. Tam əşya satılır. Və burası da evimizin mətbəxidir. Və burası sizə göstərim. Evimizin kombisi var. Evimizin giriş hissəsidir. Mətbəxidir. Mətbəx girişdə yerləşir. Və buradan keçirəm evimizin sanitar qovşağını sizə göstərim. Baxın, evimizin sanitar qovşağıdır. Aksesuarları hamısı tam qaydasında. Sənədi kupçadır. Və bu da evimizin həyətidir. Yan tərəfdən böyürdən belə bir həyəti var. İşıq düşdüyü üçün tam sizə çəkib göstərə bilmirəm. Kürsülü evdir. Avtobus da evimizin yanından keçir. 199 nömrəli avtobus. Gəncliyə 28 maya kimi gedir. Həm də məktəb yerləşir. 3 nömrəli məktəb evimizin yanındadır. Tam əşya, kupçalı həyət evi, 2 otaq, 55 min manat start qiymətdir. Əziz dostlar, düşmə bir qiymətdir. Real alıcıya cüzi endirim olunacaq. Məndən bu qədər. Nixdə nömrəmi qeyd edirəm. Zənginizi gözləyirəm. Sağ olun.